İnşallah biz dinimize nəzər salaq ki, dinimiz insanlara, xidmət eləyənlərə nə cür baxır. Musa Peyğəmbər bir gün Allaha belə sual elədi. Ey Rəbbim, məgər sənin dərgahında sənə üstün olanlar kimlərdir? Sənin yanında, sənin dərgahında ən üstün olan, ən üstün bəndə kimlərdir? Allah tərəfindən belə Musa Peyğəmbərə vəhn nazil oldu ki, buyurdu, ya Musa, mənim dərgahımda o insanlar ən üstün insanlardır və mənim yanımda məqam və hörmət sahiblərdir. O insanlar əzizdir mənim dərgahımda. O başqalarına daha çox xidmət eləyə bilir. Yəni, başqalarına daha çox xeyir verə bilir. Və o insanların nəfəsi belə ibadətdir. Nəfəs alıb verməki, o da yəni ki, ibadətdən sayılır. Və o insanın yatmağı belə ibadətdən sayılır. O insan ki, yatmamışdan qabağa niyyət eləyir ki, mən sabahları duracam, filan kəsin işini aşıracam, onun yatmağı belə ibadətdən sayılır. Yəni, həmin insan yatdığı boyunda səhərə qədər onun ancaq ki, əməl kitabına yalnız suaf və ibadət dərəcədə olan əməllərdən yazılır. Bəli, bu günləri bizim də üstümüzə düşən odur ki, biz görək ki, öz millətimizə və öz yaşadığımız mənzildə olan, yaşadığımız bir kətdə deyəm, şəhərdə deyəm, rayonda deyəm və həmin o insanlar ki, orada yaşayır, onlara bizim nə köməyimiz dəyə bilər və onlara xidmətimiz nə dərəcədə ola bilər. Biz bunu düşünməliyik və bu yoldan getməliyik. Və əslən baxsan ki, Allahın da bizi yaratmaqda məqsədi o olub ki, bizlər bir-birimizə kömək eləyək deyə. Allah Quran-ı Kərimdə buyurur ki, mən insanları yaratdım, mənə ibadət eləsinlər deyə. İbadətdə məna onu verir ki, bəli, bunlar hamısı ibadət sayılır. Namaz ibadət sayılır, oruc ibadət sayılır, humus ibadətdən sayılır, zəkat ibadətdən sayılır.